Dokumancı. Akşamınız xeyir olsun dostlar. Samsung'un izleyicileri ve benim izleyicilerim. Yine iki telefonla canlı bağlantıya girmişik. Danışın görək, nə tarsınız, nə inirsiniz? Salam, salam, salam. Xusniyəm mənim. Budit, budit, xusniyəm, budit. Bizimizə gələn 40 ildə vəsə budit. Necəsiz? Yaxşı olmağa çalışırıq. Bugündən etibarən rejimi düzəltmişəm. Çox gec yatırdım. Yaradıcılıqla bağlı. Çünki səhərə yaxın çox produktiv olur yaradıcılıq. Ona görə bugünləri tez durmuşam. Cəmi 3 saat yuxu yatmışam. Səs yenə gecikir yazırlar. Salamlar. Əleykümə salamlar. Aha, istəklər artıq gəlməyə başladı. Tənha gəzən. Heç şübhələnmirdim ki, bunu istəyəcəksiniz. Leo necədir? Leo yaxşıdır. Sümüyünlə oynayır. Virtual sümüyü var bir dənə belə. Dükkandan almışıq. Türkiyədən salamlar. Əleykümə salamlar. Yeni mahnı olacaq. Olacaq. Neçə gündür... Bilmirəm, siz nə işlə məşğulsuz. Yəqin ki, işləyənlər də var aranızda, işləməyənlər də var, tənbəllik eləyənlər də var. Amma ürəyiniz necə istəyir, elə də yaşayın. Yəni, yatmaq istəyirsə yatın, işləmək istəyirsə işləyin, özünüzü çox yükləməyin. Mən də bu neçə gündür işləyirəm, gecə gündüz. Yəni, mahnıları hal-hazırda çıxartmasam da, hamısını saxlamışam, öz vaxtı var. Vaxtı gələndə işıq üzünə çıxacaq hamısı. Ninə yarım. Oxuyacaq, oxuyacaq. Səbirli olun. Nə istəyirsiniz? Nə eşitmək istəyirsiniz? Sağır lalələr yazdılar. Privet siz Germaniya. Əleykümə privet. Türk şarkıları söylər misin? Söyləyərik inşallah. Hilaskar super. Bəyəndinizə sevindim. Fəritlə yeni duetimizi yəqin ki eşidənlər var burada. Shape of my heart. Bir sözlə Argentinadan yazırlar. Salamlayırıq buradan. Okey, gəlin başlayaq elə. Görək hansı mahnı ilə başlasaq da məqsədə uyğun olar. Sizi biraz nostalji dönemlere aparım. Mənim uşaqlıq dövründə bir məşhur mahnı vardı. Türkiye'de çok məşhur idi, elə bizdə də. Onu istəyirəm sizler için oxuyum. Elə ilk notdan artık biləcəksiniz, söhbət hansı mahnıdan gedir.
Salam olsun. Dostlar canlıda problem var deyirlər ha? Səhv eləmirəmsə. Mənim səhifəmdə. Samsung'da deyirlər hər şey yaxşıdır. Problem yoxdur ki dostlar səsdə. Yoxdur. Əla. Süper. Var mı suallarınız? Var mı bilmək istədikləriniz? Hər hansı bir şeylə bağlı fərqi yoxdur. Adəli xanım yazıb. Dobri veçer Adəli xanım. Amerikada yaşayan dostlarımızdır.
Biri de yazır gecikirsez. Kime inanım ben indi? Yaxşı, qoy bir dənə təzədən girim onda öz səhifəmə. Bir saniyə. Əslində məndə Wi-Fi yaxşıdır, sürətlidir. Problem olmamalıdır prinsipin. Öyle Samsung'da dostlarımız neynirlər? İstəkanın ələ yarışmalı. Elə şey de olur. Kələskər Süper Mahandı. Təşəkkürlər, çox sağ olun. Bilmirəm, çox adamlar başa düşmür xilaskarın ya ümumiyyətli mahnının nədən bəhs elədiyini. Bildiyiniz kimi bütün olmasa da bəzi dini inanclarda xilaskarın gələcəyi haqqında çox yazılar var. Fərid də biraz qəmgin və kədərli yanaşıb mahnıya. Yəni deyir, xilaskar gəlməyəcək. Yəni bugünə kim gəlmədisə bu qədər şeylər olmaya da bu qədər haqsızlıqlar və insanlar kimlərsə müharibədə öldü, kimlərsə aclıqdan öldü, kimlərsə işgəncələrdən öldü və bugünkü gün də davam edir bu. Yəni deyir, xilaskar indi gəlmədisə bugünə kim, indən sonra gəlməyəcək. Belə bir ağır bir mahnıdır. Dostlar, indi ümid edirəm səs yaxşıdır. Hər zaman o qalımda bəli, o qara ip artıq 2 ildir ki mənləndir. Qırılmaq bilmir. Necə bağlamışamsa. Привет из Германии. Привет. Noriko gəl. Gəl sənlə bir dənə duet oxuyaq. Qoşul. Keçən il sənə söz vermişdim mən. Göndər mənə bir sorğu. Noriko bizim o səs yarışmasından gözəl iştirakçılarımızdan biridir. Finala keçə bilmədi, amma olsun, hələ gəncdir. Çox vaxt olacaq özünü sınamağa. Baxaq görək hardadır bu qəbul eləmək. Noriko, atırsan sən şey canlıya dəvət. Aha. Смотреть. Добавить. Всё. Hə, kim qoşulur? Dediyim kimi o səs yarışmasından gənc ifaçımızdır. Mənim komandamdaydı. Ələndi, əslər olsun ki. Gözləyirik. Ona bir duet borcum var mənim. Salam, necəsiniz? Salam Noriko, salam. Yaxşı, sən necəsən? Yaxşıyam, çox sağ olsun, gəlsin. Əla, əla, necə gedir? Hər şey əladır. Elə bütün gün pozada otursan evdə? Olar demək, amma arada mahnı oxuyuram. Alacaqsın, işte, tənbəllik eləmə. Sən indi tənbəllik eləyən yaşın deyil. Neçə yaşın var indi sən, Noriko? 13 yaşım var, 19 may ad günümdür. Birazdan 14 yaşım olacaq. İnşallah. Mən sənin yaşında günə ən azı bir 8-9 saat gitara çalırdım. Ən azı. Ona görə sən də mütləq özünü məşğul eləməyə bir şey tap, bir peşə tap. Ya piyano da elə, ya vokalla məşğul ol. Bir şeylərlə məşğul ol, bir sözlə. Fortepiano arada çalıram. Çox sevirəm çalmağı. Amma bir əsər hələ çala bilirəm. Aydındır. Nə oxuyaq bu gün, Noriko? Sizin mahnınızı oxumaq istəyərdim çox. Truzu. Eurovision'da. Gəl yoxlayaq görək, necə olur. Gəlir gitaranın səsi. Bəli, gəlir. Gəl onda bərabər oxuyaq. I'm in the mirror. So pretty. I gotta get you. Keep it together. Be cool and fresh. She wants to break you.
Sən tək oxu bizim üçün. Bir bənd. Getdi. Yaş. I'm in the mirror. So freaking bitter, but I gotta get through. I gotta get through. Get it together. Cool on the pressure, cause she wants to break you. She wants to break you. Kameradan işte. Kameradan işte. Çok sağa sola bakırsan. Oy. Pardon. Davay bir daha. Onlar mendi iki de geleyim. Mikrofonu götürüm. Yaxşı, get götürüm. Ben kadar dostlarla danışıp git. Mikrofonu da var bunun. Mikrofonu iyisinler sen. Yar sayende biri yazıp. Oho, 30 ilin mahnısı. O harada yanınıza çütüsün. Yere dostlarımız ne yazırlar? Merhaba. Merhaba. Cengiz kameranı düzelt. Yazıplar. Ne olup kameraya? Tutamıyorum zamanı, Şehid Arzu. Ey hayat, sen ne garibesin. Hazırsan? Evet. Haydi. I'm in the mirror. So freaking bitter, but I gotta get through. I gotta get through. Keep it together. Cool on the pressure, cause she wants to break you. She wants to break you. Break you, try to I'll forget. She's on to the next. And when the guns start screaming, right when they resonate, hear my heart confess. It's been so hard to bear, so shut up about it, shut up about it. It's just too hard to bear, so shut up about it, shut up about it. Ooh, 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 shut up,
Yaxşı, Nurkov, so. Özün əziyyəti salma, yaxşı. Çox sağ ol. Gəl bura, yaxın gəl. Yaxın gəl. Əziyyət verdiysə, Nuriko. Getdin, yo, mikrofon götürdün bir... o qədər. Ardan götürdün mikrofon, qonşudan götürdün. Yox, sadəcə bizdə var. Var, maşallah. Mən sənə uğurlar arzu edirəm. Çox sağ ol. Sən ələnəndən sonra yarışmada o səsə baxırdın. Özünü çıxana sonra. Yoxsa dedin ki, yox, daha mənə maraqlı deyil. Mən çox maraqlı idi, baxma. Əlbəttə baxırdım. Aydındır. İnşallah gələn yenə yoxlayarsan şansını. İnşallah. Özünə yaxşı bax, uğur olsun sənə. Çox sağ olun. Salamat qal, hələlik. Sağ olun. Sağ ol, sağ olun. Bitti. Hə, dostlar. Çox mədəni uşaqdır. Ümumiyyətcə, o səs yarışmasında hamısı çox mədəni idi və mədəni olduqlarına görə də onları ələmək çox çətin idi. Yəni, onları çıxartmaq çox ağrı verici idi. Çünki fərz edirsiniz nə dərəcə çətindir. Yəni, seçirsiniz onları, sevindirirsiniz, sonra məcburən onları bir-bir çıxartmalı olursan. Yəni, geçsin gəlməsin o günlər bir də. Nə oxuyaq, dostlar? Sən ey uşaqlı, sən bizdən uzaq düşdün artıq, desəni yerlər apardı, ya soyuq əllər apardı, nəğmə sustu dudaqlarda. Qardaşımdır. Ölür də efirə düşmək üçün. Bahanə axtarır. Okey. Gəlin davam eləyin bir dənə İspan mahnısına. Çünki xaricilər də bizi izləyirlər. İspanyole.
Başa çıxa bilmədim vallahi. Biri pis yazır, biri yaxşı yazır. Okay, keçid alaq növbəti mahnıya. Thank you.
Buradasınız dostlar. Selam, yeni gelenler var. İtalya'dan yazılılar. Komşudan gelsin gelenler var. Komşu ülkeden. Bizi gelip çıkıyorlar bura. Canlı ya. Baş açmak olur. Kardan kadın. Kesin defa okudum kardan kadını. Bela çağında okumuştum. Türkiye'den selamlar. Aleyküm selam. Niye bana cimli istiyor? Arzuşkamız. Yaxşı gel bunu sonunda olarak okuyayım senin için. Ve yakınlaştırıq efemizi.
Süze yazıblar. Yaxşıyıq, hər şey yaxşıdır. Bayaqdan baxıram. Deyəsən qırışma gedir səhifədə. İtirər karvan keçər. Məncə boş verin. Nə qədər önəmi səhməsəniz bir o qədər də həmən adam ağır olacaq. Fikir verməyin. Mən isə sağolaşıram sizinlə dostlar. Çox yorğunam. Bugün çox yuxuluyam. Gedəcəm yatmağa. Sizin də zaraniyə əvvəlcədən gecəniz xeyrə qalsın, yuxunuz şirin olsun. Amat qalın.